Türkiye ordusunun 35 zabitten ibaret heyeti daha evvel qərara alındığı kimi artık Azerbaycan'a gedib. Big Az reporta istinadən xəbər verir ki, bu barədə Türkiye'nin Milli Müdafiə Naziri Hulusi Akar hərbi siyasi baxımdan ilin yekunlarına dair video formatda keçirilən müşavirə zamanı bildirib. Qarabağda tək vətən hərəkatında sonra 9 noyabr tarixində ateşkes elan olunduqdan sonra Rusiya Müdafiə Nazirliyi ilə əldə edilən razılaşmaya uyğun olaraq bölgədə birgə mərkəzin yaradılmasının nəzərdə tutulduğunu xatırladan nazir qeyd edib. Heyətimiz Azərbaycana gedib və orada hazır vəziyyətdədir. Birgə mərkəzin inşasının başa çatması və fəaliyyətə başlamasından sonra biri general olmaqla 35 zabitimiz dərhal vəzifənin icrasına başlayacaq. Nazir həmçinin işğaldan azad edilən ərazilərdə mina və digər partladıcı qurğuların zərərsizləşdirilməsi istiqamətində Türkiyəli hərbiçilərin işlərə cəlb olunduğunu qeyd edib.